Mənə 3 deputat adı deyə bilərsinizmi? Hansı ki həqiqətən də xalq seçib və hansılar ki həqiqətən də millətin vəkilliyini edir. 3-cə deputat adı deyin. Mən hal-hazırdakı Milli Məclisdən Əli Məsimli deyə bilərəm sənə. Bəli, Əli Məsimli kifayətlər təmiz adam. Mən Nazirlər Kabinetindən birinci mavin işləyəndə, mən o vaxta qədər tanımırdım onu. O cəbhəçi olub özü, Şəkidən deputat seçilir. Mən onu barədə deyə bilərəm ki, o təmiz. Digərlər də var, açım sənə deyəm. Sadəcə Qəndirə Paşa kifayət qədər məsuliyyətlidir, kifayət qədər millətini, dövlətini sevən adamdır və müəyyən məsələləri qaldırır. Fikir verir seçkilərində və s. İndi o seçmə, onu mən sənə necə deyim, hərənin öz dairəsi var da, öz dairədir. Misal üçün, mənim dairəm, mən Qubadan 2005-dən bu yenə deputatam, 2005-dən bu yenə. Hər dəfə mənim qabağıma elə adam salıblar ki, misal üçün, 2005-də getirilən məni qabağıma sədərək yüzü saldılar. Amma Qubalılar seçmədilər. O seçilsəydi, bütün Quba ayağa qalxacaqdı və s. Yəni, belə var. Yəni, belə adamı deyə bilər.